Salam, Bakı şəhəri Xətai rayonu 55 nömrəli tam orta məktəbin tarix müəllimi İsmailova Ülviyə. Bugünkü mövzumuz Azərbaycanın cənub xanlıqlarıdır. Biz sizinlə artıq əvvəlki dərslərimizdən Azərbaycanın şimal torpaqlarında yaranmış xanlıqlarla tanış olmuşuq. Bəs gəlin görək, Azərbaycanın cənub torpaqlarında hansı xanlıqlar yarandı? Cənub xanlarından kimlər Azərbaycan torpaqlarını birləşdirməyə cəhd etdilər? 18-ci əsrin ortalarında, yəni 1747-ci ildə Nadir Şah Əfşarın ölümündən sonra onun yaratdığı imperiya parçalandı və bu zaman Azərbaycan torpaqlarında müstəqil, yarım müstəqil xanlıqlar yarandı. Cənubi Azərbaycan xanlıqları bunlardır. Urmiya, Marağa, Təbriz, Ərdəbil, Maku, Qaradağ, Xoy və Sərab. Beləliklə, Cənubi Azərbaycan torpaqlarında feodal dağınıqlığı dövrü başlandı. Vahid mərkəzləşmiş dövlət yarana bilmədi. Bunun isə iqtisadi və siyasi səbəbləri vardı. Gəlin onlarla tanış olaq. İqtisadi səbəb İqtisadi əlaqələrin zəifləməsi Siyasi səbəb Feodal hakimlər arasında hakimiyyət uğrunda mübarizə, xarici dövlətlərin müdaxiləsi. Azərbaycanın cənubunda yaranmış ən güclü xanlıq Urmiya xanlığı idi. Mərkəzi Urmiya şəhəri olan bu xanlıq Xoy, Marağa və Osmanlı İmperiyası ilə həmsərhəd idi. Xanlığın əsasını Fətəli xan Əfşar qoymuşdu. O, Nadir Şahın əmisi oğlu idi. Mərkəzləşdirmə siyasəti həyata keçirən Fətəli xan Əfşar Azərbaycan torpaqlarının böyük bir hissəsini birləşdirməyə nail olmuşdu. Cənub xanlıqlarının əksəriyyətini Təbriz, Xoy, Qaradağ, Marağa və Sərab xanlıqlarını Urmiya xanlığına tabi edə bilmişdi. Fətəli xan Əfşar Azərbaycanın şimal xanlıqlarını da birləşdirməyə cəhd göstərirdi. Buna görə də o, bəzi xanlıqlarla müttəfiq olmağa çalışırdı. Əvvəlcə İrəvan xanlığını Urmiya xanlığı ərazilərinə birləşdirmək istədi. Lakin onun İrəvan xanlığına tabi etmək cəhdi baş tutmadı. 1759-cu ildə Fətəli xan Əfşar Qarabağa hücum etdi. Şuşanın bir neçə aylıq mühasirəsindən sonra Qarabağ xanı Pənahəli xan Urmiyadan asıllığı qəbul etdi. Fətəli xan Əfşar Qarabağ xanlığını asılı vəziyyətə saldıqdan sonra İrəvan və Şəki xanlığını da tezliklə özündən asılı vəziyyətə saldı. Və bundan sonra o, nəinki Azərbaycan torpaqlarını, hətta İranı da birləşdirməyə cəhd göstərirdi. Bu mübarizədə Fətəli xan Əfşarın əsas rəqibi Şiraz hakimi Kərim xan Zənd idi. Fətəli xan Əfşar bir sıra döyüşlərdə Kərim xan Zəndə qalib gəldi. Kərim xan Zənd Fətəli xan Əfşara qarşı hiliyə əl atdı və bu zaman Azərbaycan xanları arasında olan ziddiyyətdən məharətlə istifadə etdi. Bu məqsədlə, digər Azərbaycan xanları Qarabağlı Pənahəli xan və Xoylu Şahbaz xanla ittifaq bağladı. Müttəfiqlərin birləşmiş qüvvələri Urmiya şəhərini mühasirəyə aldı. Fətəli xan Əfşarın başçılığı ilə şəhər qəhrəmancasına müdafiə olunurdu. Urmiya şəhəri 9 ay mühasirədə qaldı. Nəhayət, 1763-cü ildə şəhər ələ keçirildi. Fətəli xan Əfşarın məğlub edilməsindən sonra Urmiya xanlığı zəiflədi. Urmiya xanlığından asılı olan xanlıqlar öz müstəqilliklərini bərpa etdilər. Azərbaycan xanları arasında birliyin olmaması və öz aralarındakı ixtilafı həll etmək üçün xarici qüvvələrdən kömək alması Azərbaycanda vahid mərkəzləşmiş dövlətin yaranması üçün atılan növbəti addımların qarşısını aldı. 18-ci əsrin ortalarında yaranmış Təbriz xanlığının əsasını Əfşar tayfasından olan Əmiraslan xan qoymuşdur. O, mərkəzi Təbriz olmaqla müstəqil dövlət yaratmaq siyasəti yürüdürdü. Qısa müddət ərzində Ərdəbil və Qaradağ xanlıqlarını tabi etdi. Fətəli xan Əfşar Azərbaycanın şimal torpaqlarını tabi etmək siyasəti də yeridirdi. Ancaq onun bu siyasəti uğursuz oldu. O, Təbriz xanlığını özündən asılı vəziyyətə saldı və 1763-cü ildə Kərim xan Zənət və müttəfiqləri tərəfindən Fətəli xan Əfşar məğlub edildikdən sonra Təbriz xanlığı yenidən öz müstəqilliyini bərpa etdi. Cənubi Azərbaycanın ən güclü xanlıqlarından biri də Xoy xanlığı idi. Xanlığın əsasını Şahbaz xan qoymuşdu. Urmiya xanlığının zəifləməsindən sonra Cənubi Azərbaycan torpaqlarında ən güclü xanlıq Xoy xanlığı idi. Xoy xanlığı Əhməd xanın dövründə ən güclü dövrünü yaşayırdı. O, bir müddət İrəvan, Naxçıvan, Qaradağ və Təbriz xanlıqlarını asılı vəziyyətə salmışdı.
lakin burada möhkəmlənə bilməyərək geri çəkildi. 18-ci əsrin axırlarında Xoy xanlığında daxili çəkişmələr gücləndi və bunun nəticəsində xanlıq xeyli zəiflədi və 18-ci əsrin sonunda xanlıq qacarlardan asılı vəziyyətə düşərək öz müstəqilliyini itirdi. 18-ci əsrin ortalarında yaranmış bu xanlığın əsası Şahsəfən tayfasından olan Bədir xan tərəfindən qoyulmuşdu. Xanlıq bir müddət Qarabağ xanlığından asılı vəziyyətə düşmüşdü. 1784-cü ildə Qubalı Fətəli xan Ərdəbil xanlığına yürüş etdi. Ancaq onun bu siyasəti uğursuzluqla nəticələndi. Belə ki, bu, Rusiyanın narazılığına səbəb oldu və Qubalı Fətəli xan geri döndü. 18-ci əsrin axırlarında isə Ərdəbil xanlığı zəifləyərək qacarlardan asılı vəziyyətə düşdü. Qaradağ xanlığının əsasını 18-ci əsrin ortalarında Kazım xan qoymuşdu. Xanlığın mərkəzi Əhər şəhəri idi və müəyyən vaxtlarda xanlıq Urmiya və Qarabağ xanlıqlarından asılı vəziyyətə düşmüşdü. 1782-ci ildə Qarabağ və Xoy xanlıqları arasında bölüşdürülərək öz müstəqilliyini itirmişdir. 18-ci əsrdə Cənubi Azərbaycan torpaqlarında yaranmış xanlıqlardan biri də Mako xanlığı idi. Mako xanlığı Səfəvilərin dövründə Çuxursət bəylərbəyliyinin tərkibinə daxil idi. Bu xanlığın əsasını Bayat tayfası qoymuşdur. Mako xanlığı da digər Cənubi Azərbaycan xanlıqları kimi 18-ci əsrin axırlarında Qacarlar dövlətindən asıllığı qəbul etməyə məcbur olmuşdu. Sərab xanlığının əsasını Türk Çəqaqi tayfasının başçısı Əli xan qoymuşdur. Ondan sonra hakimiyyətə Sadıq xan Şəqaqi gəldi. Onun dövründə xanlıq xeyli güclənmişdi. Ancaq 18-ci əsrin axırlarında Sərab xanlığı da zəifləmiş, Qacarlar dövlətindən asılı vəziyyətə düşmüşdür. Marağa xanlığının əsasını Müqəddəm tayfasının başçısı olan Əli Qulu xan qoymuşdur. 18-ci əsrin sonlarında Qacarlar dövlətinin tərkibinə daxil edilmişdi. Gördüyünüz kimi mövcud dövrdə Azərbaycan torpaqlarında vahid mərkəzləşmiş dövlət yox idi. Bunun səbəbləri isə xanlıqlar arasında gedən ədavət və xarici qüvvələrdən kömək almaları idi və buna görə də Azərbaycanda vahid mərkəzləşmiş dövlət yarana bilmirdi. Bugünkü dərsimizdə öyrəndiyimiz Cənubi Azərbaycan torpaqlarında yaranmış xanlıqların növbəti taleyi haqqında, yəni gələcək taleyi haqqında məlumat əldə etmək istəyirsinizsə, gələcək dərslərimizi izləməyi unutmayın. Diqqətinizə görə təşəkkür edirəm.